Bismillahirrahmanirrahim. Xanım Fatimə Zəhra salamullahı əleyha, Həzrət Peyğəmbər salavatullah əleyhin qızı, İmam Əli əleyhissalamın xanımı və 11 imamın anasıdır. Ümmül Əimmədir. Xanım Fatimə Zəhra salamullahı əleyha elə bir şəxsiyyətdir ki, nübüvvəti imamətə, yəni peyğəmbərliyi imamətə qovuşduran, bağlayan bir vasitədir. Elə bunu başa düşmək, bunu bilmək özü kifayət eləyir ki, xanım Zəhra salamullahı əleyhanın məqamı nə dərəcədədir, nə qədər üstündür. Xanım Zəhra salamullahı əleyhanın fəziləti hansı yerdədir? Çünki elə bir şəxsdir ki, nübüvvəti imamətə vəsl eləyəndir, bağlayandır, orada bir vasitədir. Elə bir şəxsdir xanım Zəhra salamullahı əleyha ki, onun barəsində İmam Sadiq əleyhissalamın sözünü deyək, hədisin bu deyək ki, İmam Sadiq əleyhissalam buyurur ki, لِأَنَّهَا سُمِّيَتْ فَاتِمَا لِأَنَّ الْخَلْقَ فُتِمَ عَنْ مَعْرِفَتِهَا Xanım Zəhra salamullahı əleyha ona görə Fatimə adlanıb ki, onu insanların onu tanımaqdan bir növ məhrumdular. İnsanlar onu dərk eləməkdə, onun məqamını, mənzilətini, fəzilətini dərk eləməkdə bir növ məhrumdular. Buradan bir sual meydana çıxır ki, necə ola bilər ki, bir xanım olsun, İslamın, dinimizin bizə təqdim elədiyi bir şəxsiyyət olsun ki, o şəxsiyyət ki, bütün bəşəriyyət üçün nümunədir, amma onu tanımaqda biz insanlar aciz qalaq. Bu sual ortalığa çıxır. Axı, niyə görə biz insanlar onu tanımaqdan məhrum olmuşuq, tanımaqda aciz qalmışıq. Buradan bir neçə məqamda cavab vermək olar buna. Onlardan birini biz qeyd eləyərdik və bunu ilə sözümüzü tamamlayardıq. O da budur ki, xanım Zəhra salamullahı əleyha, hələ İmam Sadiq əleyhissalamın qeyd elədiyimiz hədisin birinci hissəsində buyurur ki, mən ərəfə, Qədri Fatimə salamullahı əleyha ləqəd ədrəkə leylətəl qədr. Hər kim xanım Fatimə Zəhra salamullahı əleyhanın məqamını, qədrini, qiymətini başa düşsə, tanısa, bilsə, həmin şəxs qədr gecəsini dərk eləyər. Deməli, xanım Zəhra salamullahı əleyhanı tanımaq üçün insanda elm kifayət eləmir, bilik kifayət eləmir. İnsan gərək özünü təzkiyə eləsin, öz nəfsini tərbiyə eləsin, bir növ özünü paklaşdırsın. İnsana görə özünü paklaşdırarsa, səbəblərdən biri budur ki, o qədər də Əhl-i Beyt əleyhümüsselama və xanım Zəhra salamullahı əleyhaya yaxın olar, tanıyar. Və Qədr gecəsi də burada qeyd olunursa, Qədr gecəsi də burada bir neçə mənana mənalandırmaq olar, onlardan birini qeyd eləyək. O da budur ki, Qədr gecəsi ki, gizlindir, xanım Zəhra salamullahı əleyhanın da bir çox işləri gizlindir, ümumiyyətlə həyatı gizlindir. Amma xanım Seyyidətin Nisa-il Aləmindir, aləmlərin xanımlarının sərvəridir. Əgər bir xanım istəyirsə, onu özünə ibrət götürsün. Əgər həmin xanım da sirdirsə, o sirrin içində xanım özünə necə onu nümunə götürə bilər? Bir elə budur ki, xanım Zəhra salamullahı əleyha ki, Qədr gecəsi kimi gizlindir, amma gizli olmağına baxmayaraq, bugün xanım Zəhra salamullahı əleyhanın o dövrdəki kiçik gildən ibarət olan baraca bir daxması var idi. Həmin daxmadan, həmin evdən xanım Zəhra salamullahı əleyha gizli olsa da, sirr olsa da, amma səsi ta qiyamətə qədər davam eləyəcək. Elə bir səs saldı ki, xanım Zəhra salamullahı əleyha, o səs ta qiyamətə qədər davam eləyəcək. Bu, onu göstəriş verir ki, onu göstərir ki, xanım Zəhra salamullahı əleyha, məsələn, bir qadına bir nümunədir ki, bir xanım əgər istəyirsə, yaxşı bir iş görsün cəmiyyətdə, istər öz dini üçün, istər cəmiyyət üçün. Şərt o deyil ki, xanım özünü göstərsin. Şərt o deyil ki, xanım özünü nümayiş elətdirsin. Şərt o deyil ki, xanım özü gözəl, mənzərəli yerdə özünü göstərməklə, görüntü yaratmaqla
öz işini görsün. Hətta gizlində də qalıb, əslində xanım bu işi görə bilər. Bu xanım Zəhra sallallahu əleyhanın da mesajıdır ki, hətta sirr olmağının özü də belə, gizli olmağının özü də belə biz insanlar üçün bir nümunədir. Allah dünya və axirətdə, dünyada kəramətindən, axirətdə də o xanımın şəfaətindən bizləri bir nəsib eləməsin.